Salam, sabahınız xeyir dəyərli izləyicilərimiz. Sizə indi cihazlarımız haqqında məlumat vermək istəyirəm. Hal-hazırda QET cihazı, qan və enerji dövran simulyator adını daşıyan cihaz Titan maqnit qolbağı endirimdədir. Titan maqnit qolbağı 6 aydır yox idi, yeni gəlmişdi. Onlar arasında hərəsinin ayrı-ayrı məlumatını vermək istəyirəm. Titan maqnit qolbağı korpus olaraq titandan hazırlanıb. İçərisində meridian daşları ilə əhatə olunub. Baş ağrılardır, yorğunluqdur, havadakı şüalanmadır, geomaqnit qasırğasından əziyyət çəkirsinizsə, işiniz daimi telefonla, kompüter arxasındadırsa, mən öz videomda paylaşmışam. Mənim işim telefonla, kompüter arxasında olduğuna görə qızıl rəngi mənim qolumda mövcuddur. Təzyiqdir, şəkərdir, bunların törətdiyi fəsadları minimuma indirməyə köməklik göstərən Titan maqnit qolbağı çox böyük bir endirimdədir. 14 fevrala özəldə lap endirimdədir. QET cihazı isə qan və enerji dövran simulyator adını daşıyan cihaz isə adından bəlli olduğu kimi qan dövranını aktivləşdirir, enerji kanalını açır. Buna görə də təzyiqdir, şəkərdir, stabilləşməyə köməklik göstərir. Üstəlik qəbizliyiniz varsa, ayaqlarda şişkinlik, ödəmdən əziyyət çəkirsinizsə, artıq çəkini ata bilmirsinizsə, qan dövranını yaxşılaşdırdığına görə təzyiqi, şəkəri belə stabilləşdirməyə köməklik göstərir. Əgər işiniz oturaq həyat tərzindədirsə, daimi kompüter oturaqda, yəni ofisdə işləyirsinizsə, gəzməyə vaxtınız yoxdursa, QET-in üzərində 15 dəqiqə dayanmaq sanki 3-5 kilometr asta qaçışa bərabərdir. Həm sizin fiziki tələbatınızı ödəməyə köməklik göstərəcək, həm də ki, əgər artrozdan, artritdən, sümük əyirmələrindən əziyyət çəkirsinizsə, aparat özü belə çox qəşəng köməklik göstərə bilir. Hal-hazırda endirimdədir, əldə etmək üçün tələsin. Çünki QET və Titan maqnit qolbaqları bu endirimə düşməmişdir.